Salam əziz izləyicilər, hər birinizi kanalımızda ve yeni videomuzda hoş gördük. Mən Səbinə müəllimə, bugün sizinle 3-cü fəsil Maceralar aləmində bölməsiyle tanış oluruq. Keçi dalmazdan əvvəl küçük bir xahişimiz var. Eğer bize dəstək olmaq istəyirsinizsə ve videolarımız sizin için yararlıdırsa, kanala abunə olmağı, videoları bəyənməyi ve paylaşmağı unutmayın. Əvvəlcədən hər birinizə təşəkkürlər. Keçi dalaq 1A tapşırığımıza. Sizce ekskursiyalar hansı məqsədlə təşkil olunur? İştirak etdiyiniz ekskursiyalar haqqında danışın. Ümumiyyətlə uşaqlar ekskursiyalar nədir? Məsələn, müxtəlif muzeylərə, tarixi abidələriniz yerləşən ərazilərə, səyahətlər təşkil oluna bilər, ekskursiyalar təşkil oluna bilər. Bunların məqsədi isə sizi tarixi keçmişinizlə tanış etmək, sizi mənəvi dəyərlərimizlə, incəsənətimizlə, adət-ənənələrimizlə tanış etməklə bağlı ola bilər. Məsələn, əgər müəlliminiz tərəfindən hər hansı bir tarixi müzeyə aparılmışsınızsa, oradakı eksponatlar sizi tarixi keçmişə aparacaq. Eksponat dedikdə uşaqlar müzeydə sərgiyə qoyulan həmin o əşyalar nəzərdə tutulur. Həmin əşyalara baxdıqca siz, məsələn, getdiyiniz müzeyin mahiyyətini başa düşmüş olacaqsınız, qədim tarixi keçmişimizlə tanış olmuş olacaqsınız. Və yaxud hər hansı bir tarixi abidələrə səyahət aparılmışsınızsa, yəni həmin o tarixi abidəni gəzmək, onun qədimliyinin şahidi olmaq bizim tarixi keçmişimizin də qədimliyi haqqında sizdə maraqlı fikirlər oyadacaq. Bu baxımdan da ekskursiyalar əslində çox maraqlı səyahətlərdir. Əgər siz də müəlliminiz tərəfindən nə vaxtsa ekskursiyaya aparılmışsınızsa, bu hissədə bu haqda danışa bilərsiniz. Keçid alaq mətninizə. Tom və Becky'nin mağara sərgüzəşti. Tom və Becky dəstə ilə birlikdə mağaranın qaranlıq dəhlizlərini gəzirdilər. Buranın sirli, sehirli, qeyri-adi görkəmi uşaqları heyrətə salmışdı. Sonra söhbət eləyə-eləyə dəstədən uzaqlaşdılar. Elə bir yerə çatdılar ki, burada qayanın üstündən tökülən balaca bir çay şəlalə əmələ gətirmişdi. Şəlalədən o tərəfdə iki divar arasındakı darısqal keçir Tomun diqqətini cəlb etdi. Orada təbiətin daşlardan yaratdığı pilləkən var idi. Həmin an Tomda maceraçılıq həvəsi oyandı. O, Becky-ni də həvəsləndirdi. Uşaqlar həmin pilləkənlərlə xəlvət kahalara qədər indilər. Burada tavandan aşağıya doğru uzanan yoğun stalaktitlər gördülər. Onların arasından yüzlərlə yarasa bir-birinə sarmaşıb yumaq kimi sallanmışdı. İşıqdan narahat olmuş yarasalar yerlərindən qopub Tomun əlindəki şama tərəf şığıdı. Tom yarasaların təhlükəli olduğunu bilirdi. Tez Becky-nin əlindən yapışıb dəhlizlərdən birinə tərəf çəkdi. Yarasalar onları uzun müddət qovdular. Amma uşaqlar canlandı, bir təhər qurtara bildilər. Birazdan uşaqlar yeraltı gölə rast gəldilər. Tom gölün sahilini tədqiq etmək xəyalına düşdü. Becky narahat oldu. Tom, biz çoxdandır ki, heç kəsin səsini eşitmirik. Əlbəttə, Becky, geri qayıtsaq yaxşı olar. Tom, sən yolu tapa biləcəksənmi? Yarasalar olmasaydı, mən yolu tapa bilərdim. Qorxuram, vurub şamları söndürərlər. İşimiz lap harab olar. Gəl başqa yolla gedək ki, onlarla rastlaşmayaq. Onlar bir dəhlizə girdilər. Uzun müddət dinməzcə getdilər. Lakin mağaradan çıxmaq üçün yolu tapa bilmədilər. Tom çaşıb qalmışdı. Becky isə ağlayırdı. Tom, yarasalar olsa da gərək həmin yolla qaydaydıq. Uşaqlar gəldikləri yola tərəf qayıtmaq istədilər, amma məlum oldu ki, geriyə də yolu itiriblər. Becky daha da həyəcanlandı. O yerə çöküb acı-acı ağladı. Tom, biz azmışıq. Bu dəhşətli mağaradan bir daha çıxa bilməyəcək. Axı, nə üçün başqalarından ayrıldıq? Tom da özünü danlayırdı. Nəhayət, uşaqlar özlərini toplayıb ayağa qalxdılar. Heç bir yerdə dayanmayan elə hey gedirdilər. Dayanmadan elə hey gedirdilər. Bir bulağa rast gəldilər. Biraz su içdilər. Tom dedi. Bilirsənmi, Becky, biz burada qalmalıyıq. Çünki burada içməli su var. Həm də şam qurtarır. Bu axırıncıdır. Tom, yəqin yox olduğunuzdan xəbər tutub bizi axtaracaqlar. Bəs necə? Əlbəttə, Becky. Budur, sonuncu şamda əriyib qurtardı. Becky dizlərini qucaqlayıb oturmuşdu. Tom isə çıxış yolu düşünürdü. Birdən Tomun ağlına parlaq bir fikir gəldi. O, cibində gəzdirdiyi ipi çıxartdı. İpin bir ucunu qayanın çıxıntısına, digər ucunu isə öz belinə bağladı. İpi açı-açı irənlədi. İki dəhlizdən keçib üçüncüsünü buruldu.
Ancaq ip qurtardığından geri qayıtmaq istədi. Elə bu an gündüz işığına bənzəyən bir parıltı gördü. O ipi buraxıb işığa tərəf süründü. Deşikdən başını bayıra çıxartdı. Qarşıda doğma Mississippi çayı axırdı. Tom geri qayıdıb bu şad xəbəri Bekkiyə çatdırdı. Uşaqlar mağaradan çıxıb çayın sahilinə endilər. Yaxınlıqdan keçən balıqçılar onları qayığa mindirdilər. Uşaqlar mağarada azdıqlarını söyləyəndə balıqçılar təəccübləndilər. Siz nə danışırsınız? Mağara buradan 5 mil aralıda, çayın yuxarısındadır. Bu qədər yolu necə qət etmişsiniz? Evlərinə çatanda aydın oldu ki, dostları, müəllimləri, hətta polislər hələ də mağarada Tom ilə Bekkini axtarırlar. Axı heç kimin ağlına gəlməzdi ki, bu iki uşaq əsrlərlə burada yerləşən tarixi bir mağaradan yeni çıxış yolu kəşf edəcək. Mark Twain'in Tom Sawyer'in Maceraları əsərindən. Bu çox maraqlı bir əsərdir uşaqlar. Tövsiyə edirəm ki, əsəri kitabxanalardan tapıb oxuyasınız. Gəlin söz boğçamıza baxaq. Tavan, xəlvət, kaha, tədqiq etmək və qət etmək sözləri. Tavan sözü uşaqlar otağın ən üst hissəsi, yuxarı hissəsidir. Hansı ki başımızı qaldırırıq, onu görürük. Tavan, yəqin ki, bir çoxumuz bilirik. Xəlvət isə uşaqlar gizli deməkdir. Xəlvət iş görmək, yəni gizlincə nə isə etmək mənasında. Kaha mağara deməkdir. Tədqiq etmək isə uşaqlar araşdırmaq deməkdir. Məsələn, müəyyən bir şeyləri burada Tom nə edir? Tədqiq edir, görəsən yeni yol tapa bilərmi? Yəni bir araşdırma aparır. Qət etmək isə uşaqlar getmək deməkdir. Yəni burada qeyd edilir ki, onlar uzun bir yol qət etmişdilər. Yəni uzun bir yolu getmişdilər. İndi isə keçid alaq tapşırıqlarımıza. Söz ehtiyatı aşağıda verilən ifadələri söz boğçasındakı yaxın mənalı qarşılıqları ilə uyğunlaşdırın. Mağara nə idi uşaqlar? Burada verilmişdi mağara kaha. Gizli nə idi? Xəlvət. Getmək nə idi? Qət etmək. Araşdırmaq nə idi? Daha əvvəl verilmişdi, baxın. Söz boğçasında bu dəqiqə indi sizə oxudum. Baxın, qət etmək. Dedim ki, qət etmək getməkdir. Tədqiq etmək isə araşdırmaqdır. Deməli, burada araşdırmağa tədqiq etmək yaza bilərsiniz. Tədqiq etmək. Nə anladın? D tapşırığına baxaq. Mətnlə bağlı suallara cavab verin. Əsərdə hansı obrazlar var? Əsərdəki əsas obrazlarımız Tom və Bekkidir. Bir də təbii ki, burada balıqçı, yəni həmin o göldəki, çaydakı balıqçılar var. Amma əsas obrazlarımız Tom və Bekkidir. Uşaqlar hansı təhlükələrlə rastlaşdılar? Uşaqlar öz deməli, yoldaşlarından ayrılırlar, başqa bir mağaraya, kahaya girirlər. Burada təhlükə nə olur? Qarşılarına yarasalar çıxır, hansı ki, əllərindəki şamın işığından yarasalar narahat olur. Və onların üstünə şığıyır. Eyni zamanda uşaqlar qaçırlar və artıq yollarını itirirlər. Geridə qayıda bilmirlər yarasalara görə və qarşı tərəfə də yolu tapa bilmirlər. Bəs uşaqlar necə xilas oldular? Tomun buradakı fərasəti ilə xilas ola bildilər. Çünki Tom nə edirdi? Bir ip götürdü, cibindəki ipi bir qayaya bağladı, bir də öz belinə. Yəni bunu niyə etdi? Getdiyi yolu unutmasın deyə, azmasın deyə. Əgər hardasa yolu itirsə, həmin ipdən tuta-tuta yenidən həmin qayanın yerini və Bekki də oradaydı. Bekkinin yerini tapa bilsin deyə. Və bu yolla da onlar xilas oldular. Mississippi çayını gördülər və oradan çıxdılar. Balıqçılar onları xilas etmiş oldu. Düşün və cavab ver. Haşiyədə mil haqqında verilən məlumatlardan istifadə etməklə Tom və Bekkinin mağarada gəldikləri yolu metrlə ifadə edin. Baxın uşaqlar, mətnimizdə belə bir ifadə var. Deyir, siz nə danışırsınız? Mağara buradan 5 mil aralıda çayın yuxarısındadır. Burada isə qeyd edilir ki, mil əsasən ABŞ və İngiltərədə istifadə olunan uzunluq ölçüsünün ölçü vahididir. 1 mil bərabərdir 1420 metrə. İndi uşaqlar, əgər 1 milimiz 1420 metrdirsə, bizə burada nə deyir? Deyir ki, Tom və Bekkinin mağarada getdikləri yolu metrlə ifadə edin. Tom və Bekki də qeyd edilir ki, 5 mil yol gediblər.
Deməli, riyaziyyatla inteqrasiyada da uşaq var. Riyaziyyatla uyğunlaşdırırsınız. Nə etməlisiniz? Əgər 1000 1420 desə, deməli 5 mili tapmaq üçün 5 mili 1420-yə vurmaq lazımdır. Bunu da artıq riyaziyyatda keçmişsiniz və özünüz hesablama aparıb görə bilərsiniz ki, bu da 7100 metrə bərabərdir. Deməli, uşaqlar 7100 metr yol qət etmişdilər. 2A tapşırığına baxaq. Tom və Becky'nin mağara sərgüzəşti mətnindəki hadisələrin ardıcılığını müəyyən edin. Gəlin baxaq. Çayın kənarında Tom və Becky'nin balıqçılara rastlaşması. Bu demək olar ki, artıq sonluq hissədə idi. Ona görə bununla başlamaz. Tom və Becky mağaranın dərinliklərinə gedib çıxdılar. Bu da başlanğıc deyildi. Hələ onlar mağaraya daxil olandan sonra bunu yaşayıblar. Tom və Becky qrup üzvlərindən ayrı düşdülər. Baxın uşaqlar, ən birinci bu təsvir edilir ki, Tom və Becky qrup üzvlərindən ayrı düşür. Deməli, C ilə başlayır. Nəhayət, Tom mağaradan başqa bir çıxış yolu tapdı. Bu isə uşaqlar sonluğa doğrudur. Uşaqlar geri qayıtmaq üçün yolu tapa bilmədilər. Bu da artıq mağaraya girəndən sonradır. Deməli, birinci nə baş verir? Tom və Becky qrup üzvlərindən ayrı düşür. Daha sonra Tom və Becky mağaranın dərinliklərinə gedib çıxır. Daha sonra geri qayıtmaq üçün yolu tapa bilmirlər. Ondan sonra deməli, nəhayət Tom mağaradan başqa bir çıxış yolu tapır. Daha sonra çayın kənarında Tom və Becky balıqçılarla rastlaşmış olur. Deməli, C, B, D, C, A ardıcılığında olmalıdır. B tapşırığına baxaq. Sizcə Tom nə üçün cibində gəzdirdiyi ipin bir ucunu qayanın çıxıntısına, digər ucunu isə öz belinə bağladı. Niyə elədi uşaqlar? Çünki axı orada qaranlıq idi, əlində şam da yox idi. Getdiyi yolu unuda bilərdi. Tapa bilməzdi yəni. Ona görə belə bir şey etdi ki, əgər birdən yolunu assa, yəni yolu itirsə, o zaman ipin, yəni öz belinə bağladığı ipdən tuta-tuta gedib o hansı qayaya ipi bağlayıbsa, həmin qayanın yanına çata bilər. Əslində çox məntiqli bir qərar idi bu Tomun verdiyi. Və bu da onun fərasətli obraz olmasından xəbər verir. Keçid alaq C tapşırığına. Deyir, aşağıdakı epizodlara əsasən Tom və Becky'nin xarakterləri haqqında fikir yürüdün və verilən sözlərdən istifadə edin. Tom və Becky xəbərdarlıq etmədən dəstədən ayrıldılar. Burada da müəyyən sözlər verilib. Biz buradakı cümlələri qarşı tərəfdəki sözlərlə uyğunlaşdırmalıyıq. Əgər uşaqlar xəbərdarlıq etmədən dəstədən ayrılıblarsa, bu onların məsuliyyətsiz hərəkət etməsindən xəbər verir. Çünki belə bir şey qətiyyən olmaz, əziz şagirdlər. Əgər siz müəllimlərinizlə və yaxud da ola bilər ki, valideynlərinizlə hər hansı bir yerdəsizsə, yəni böyüklərinizə xəbərdarlıq etmədən heç bir yerə ayrılmamalısınız. Bu təhlükə yarada bilər sizin üçün. Yəni burada deyək ki, Tom biraz fərasətli oldu, çıxış yolu tapdı, amma tapmaya da bilərdi. Ona görə də bu doğru bir şey deyil, məsuliyyətsiz hərəkətdir. İkiyə baxırıq, darısqal keçidin hara gedib çıxması Tomu maraqlandırırdı. Tomu maraqlandırması bu onun maceraçı xarakterdə olmasıdır. Hətta mətnində də bu cümlə qeyd edilib ki, Tom maceraçı biri idi. Ona görə ona artıq maraqlı gəlirdi ki, görəsən bu keçid hara gedib çıxır. Azlıqlarını anlayan Becky hönkür-hönkür ağlayırdı. Bu, təbii ki, onun qorxmasından xəbər verir. Əslində, bu mənfi bir xüsusiyyət deyil, Becky'nin burada ağlaması. Çünki normal olaraq qorxurdu. Yolu azmışdılar çünki. Dörddə deyir ki, Tom bulağın yanında qalmağı məsləhət gördü. Tom burada məntiqli qərar verdi. Məntiqli. Niyə? Çünki Tom bilirdi ki, burada içməli su var. Amma başqa bir yeri getsələr, suyu da itirə bilərlər. Ona görə deyirdi ki, bulağın yanında qalmağımız məsləhətdir. Tom mağaradan çıxış yolu tapdı. Bu isə bayaqda qeyd etdiyim kimi Tomun fərasətli bir obraz olmasından xəbər verir. 5-də birinci sözə uyğun gələcək. Siz bunu dəftərinizdə daha səliqəli qeyd edə bilərsiniz. C tapşırığında Tom və Becky'nin başına gələn hadisələrdən nəticə çıxararaq uşaqlara məsləhətlər verin. Ekskursiya zamanı şagirdlərin davranış qaydalarını tərtib edin. Burada uşaqlar görürük ki, Tom və Becky'nin başına gələnlər heç də belə deyək də, yaxşı bir iş deyildi. Bu da onların məsuliyyətsizliyindən, xəbərdarlıq etmədən, dəstədən uzaqlaşmasından qaynaqlanırdı. Bunlardan nəticə çıxaraq və nə məsləhətlər verə bilərik? Əgər hər hansı bir ekskursiyaya çıxmışsınızsa və yaxud bu bir gəzinti ola bilər və yaxud ola bilər ki, yaz fəsildə piknik edirsiniz müəllimlərinizlə, valideynlərinizlə bərabər. Belə olan halda
Deməli, bələdçinizdən, yəni müəlliminizdən və valideyninizdən icazə almadan başqa bir yerə uzaqlaşmamalısınız. Dəstə halında gəzməyə diqqət etməlisiniz. Tanımadığınız insanlarla belə deyək də, gedib ünsiyyət qurub onların komandasına qoşulmamalısınız. Yəni ətrafınızdakı insanlarla necə ünsiyyətdə olmalı olduğunuza diqqət etməlisiniz. Əgər hər hansı bir yer sizə maraqlıdırsa, ora getmək istəyirsinizsə, bu zaman müəlliminizə, valideyninizə, yəni yanınızda bələdçi olan kimdirsə, ondan xahiş edə bilərsiniz ki, o sizi aparsın. Yəni daha təcrübəli birisindən. Daha sonra D tapşırığına baxaq. Məlumat vərəqini oxuyun. Burada verilən məlumatları Tom və Becky-nin mağara sərgüzəştləri mətnindəki faktlarla müqayisə edin. Mətnində yarasalarla bağlı verilən faktların həqiqiliyi haqqında fikir yürüdün. Deməli, yarasa məməli heyvandır. Meşələrdə, mağaralarda sürü ilə yaşayırlar. 20 ilə qədər ömür sürürlər. Qulaqları çox böyükdür. Ayaq üstə dayana bilmədiyindən başı aşağı sallanırlar. Gecələr ova çıxırlar. Və burada qeyd edilir ki, vampir yarasalar dişləri vasitəsilə quduzluq xəstəliyini ötürə bilərlər. Burada uşaqlar, mətnə gəlin xatırlayaq, yarasaların məməli heyvan olması haqqında orada məlumat verilmir. Ümumiyyətlə, yarasaların quruluşu haqqında, hansı ki burada 4-cü cümlədə deyir ki, qulaqları çox böyükdür. Ümumiyyətlə, yarasaların quruluşu haqqında bu mətndə məlumat yoxdur. Biz nə görürük? Görürük ki, uşaqlar kahaya girirlər və görürlər ki, yuxarıdan o buzlaqlara oxşayan sallantıların içində yarasalar köpə halındadır. Başı aşağı sallanıblar və nədən narahat olurlar yarasalar? Uşaqların əlindəki şamın işığından. Deməli, buradan belə nəticəyə gəlirik ki, meşələrdə və mağaralarda sürü ilə yaşayırlar fikri bizim mətnimizlə uzlaşar. Niyə? Çünki biz mətni oxuyanda da gördük ki, mağaranın içində idi yarasalar və köpə halındaydı. 20 ilə qədər ömür sürməsi haqqında mətnində məlumat yoxdur. Qulaqları haqqında, məməli heyvan olması haqqında məlumat yoxdur. Ayaq üstə dayana bilmədiyindən baş aşağı sallanırlar. Bu cümlə uşaqlar mətnimizdə də var. Gəlin geri qayıdaq mətnimizə. Baxın, deyir ki, tavandan aşağıya doğru uzanan yolun stalaktitlər gördülər. Onların arasında yüzlərlə yarasa, deməli yarasalar sürü halında olur. Bir-birinə sarmaşıb yumaq kimi sallanmışdı. Baxın, yumaq kimi sallanmışdı. Və işıqdan narahat olmuş yarasalar yerlərindən qopub Tomun əlindəki şama tərəf şığıdılar. Deməli ki, sallanmışdı. Burada da qeyd edilir ki, onlar ayaq üstə dura bilmir. Ona görə də baş aşağı sallanır. Deməli, bu fikir də mətnimizdə var. Eyni zamanda gecələr ova çıxırlar. Gecələr ova çıxması haqqında əslində mətnində məlumat yoxdur, amma onlar gecələr daha çox gecəni sevirlər, qaranlığı sevirlər yarasalar, işığı xoşlanırlar. Və burada qeyd edilir ki, vampir yarasalar dişləri vasitəsilə quduzluq xəstəliyini ötürə bilərlər. Bu isə uşaqlar, yəni burada qeyd edilir ki, Tom yarasaların, yəni belə deyək, yarasaların necə bir heyvan olduğunu bilirdi, təhlükəli heyvan olduğunu bilirdi. Deməli, vampir yarasaların bu xəstəliyi ötürə biləcəyindən Tomun xəbəri ola bilərdi. Ona görə də bu fikir də mətnimizə uyğun ola bilər. 3A tapşırığına baxaq. Tom və Becky-nin mağara sərgüzəşti mətnində mağaranın təsviri ilə bağlı 5 açar söz deyil. Mağara necə idi uşaqlar? Birincisi, mağara qaranlıq idi. İkincisi, uşaqlar üçün xeyli qorxunc görünürdü mağara. Üçüncü, deyə bilərsiniz ki, mağaradan deməli, yarasalar köpə halında tavandan, yəni asılmış formada idilər. Dördüncü, deyə bilərsiniz ki, mağara tənha idi. Yəni, heç kəs yox idi mağarada yarasalardan və bir də Tom və Becky-dən başqa. Bir də ki, mağarada uşaqlar, orada görürsünüz ki, bir çox yollar var. Hansı ki, Tom və Becky itirirlər, hansı yoldan gəliblər, hardan giriblər, bir çox dəhlizlər var. Deməli, belə deyək də, çıxış yolunu tapmaq orada çox çətindir mağarada. Siz də öz ağlınıza gələn və yaxud da mətnə əsasən mağaranın təsvirini bu sözlərlə ifadə edə bilərsiniz. Uşaqlar, mətn haqqında məlumatlarımız bu qədər. İndi sizinlə bədii mətnlərdə təsvir nədir? Bununla bağlı danışaq bir qədər. Ümumiyyətlə, uşaqlar, bədii mətnlərdə təsvir. Gəlin, birinci yazılanları oxuyaq. Mətnlərdə çox zaman hadisələrin baş verdiyi məkan ətraflı təsvir olunur.
Təsvirlər hadisəni daha aydın təsəvvür etməyə imkan yaradır. Təsvirin mətnində əvvəlcə məkan haqqında ümumi məlumat verilir. Məsələn, aylı gecədə dəniz. Daha sonra məkanın yadda qalan detalları göstərilir. Məsələn, sakit ləpələr, uzaqda yanıb sönən mayaq, dəniz sularında əks olunan ay. Təsvirlərdə bənzətmələrdən geniş istifadə olunur. Uşaqlar, bədii mətnlərdə təsvir niyə verilir? Ümumiyyətlə, siz bilirsiniz ki, biz film izləyərkən nə edirik? Orada baş vermiş hadisələrin tamamını, məkanından tutmuş obrazlarına qədər hamısını gözümüzlə görürük. Niyə? Çünki filmdə bunların hamısı gözümüzün önündə təsvir edilir. Necə bir məkanda baş verir hadisələr, hansı obrazlar var, obrazlar nə geyinib, belə deyək, üz quruluşlar necədir, biz bunun hamısını, zahiri görünüşlər necədir, hamısını müəyyən eləmiş oluruq. Niyə? Çünki filmdə bunlar hamısı təsvir edilir. Amma bir bədii əsərdə uşaqlar, bunu etmək mümkün deyil. Yəni, bütün bədii əsəri şəkillərlə təsvir etmək mümkün deyil. Burada hər şey yazı ilə verilir və həmin yazı ilə verilən təsvirlər əslində bizə müəyyən bir lövhələr yaradır. Hansı ki, biz həmin yazıları oxuduqca əslində müəyyən etmiş oluruq ki, bu obraz necə bir obraz olar, onun zahiri görünüşü necə olar, yəni buna, məsələn, deyirlər o portretin yaradılması və yaxud da bədii mətnlərdə təsvir niyə verilir? Biz bilək ki, orada, məsələn, hansı məkanda baş verir həmin hadisələr, məkanımız necə bir yerdir, gözəl, ürək açan bir yerdir, yoxsa qorxulu, vahiməli bir yerdir. Yəni, bu təsvirin verilməsi bizim, belə deyək də, şuur altımızda, bir məkan yaratmaqımızda və əsəri canlandırmağımızda çox böyük kömək olmuş olur. Mən düşünürəm ki, siz bu mətni oxuyanda müəyyən elədiniz, yəni hər kəs beynində bir şəkil yaradıb, o mağaranın şəkli. Necə bir yer idi, Tom və Becky orada hansı vəziyyətlərə düşünürlər. Mənə elə gəlir ki, qısa metrajlı bir film kimi o sizin yadınızdadır. Beləlikdə təsvir etmişsiniz onu beyninizdə. Bax, təsvirin bu kimi rolu var. Gəlin uşaqlar, indi biz bir də mətnimizə qayıdaq və burada baxaq görün mağara mətnində necə təsvir olunur. Deməli, gəlin buradan baxaq, deyir, elə bir yerə çatdılar ki, burada qayanın üstündən tökülən balaca bir çay şəlalə mənə gətirmişdi. Daha sonra darısqal keçid var idi, Tomun diqqətini cəlb etdi. Piləkənlərlə xəlvət indilər. Aha. Baxın, bu hissədən başlayır. Burada tavandan aşağıya doğru uzanan yoğun stalaktitlər gördülər. Deməli, bu da əslində mağaranın təsvirinə aid edilə bilər. Onların arasında yüzlərlə yarasa sallanmışdı. Deməli, bu hissədən qısaca bir təsvir veriblər əslində mağaranın, belə deyək ki, o anda necə göründüyü ilə bağlı. Davam edək indi. Aha. B tapşırığına baxaq. Meşənin görünüşü haqqında bənzətmələri müəyyənləşdirin. Meşənin görünüşü haqqında bənzətmələri müəyyənləşdirin. Azərlə babası meşəyə yollandılar. Kənardan meşə yalın budaqlı ağacları ilə çox soğuğu görünürdü. Xəzəl, əlvan xalça kimi yeri bəzəyirdi. Yeridikcə qurumuş yarpaqların xışıltısı ətrafa yayılırdı. İrəli getdikcə qarşıda qəribə mənzərə açılırdı. Bəzi ağaclar yarpaqlarını tökməmişdi. Açıq sarı rəngə boyanmış palıd ağacları budaqlarını geniş açıb dayanmışdı. Qoca pəhləvan kimi əzəmətli duruşları diqqəti cəlb edirdi. Ağcaqayınların yarpaqları isə nar kimi qızarmışdı. Toz ağacların yarpaqları qızıl sırğa kimi sallanır, xəfif küləkdən ora-bura yenilənirdi. Burada uşaqlar meşənin deməli, görünüşü ilə bağlı bənzətmələri seçməliyik. Meşə necə idi? Baxın, burada qeyd edilir. Meşə yalın budaqlı ağacları ilə çox solğun görünürdü. Solğun görünüşü ilə bağlı. Daha sonra xəzəl əlvan xalça kimi yeri bəzirir. Deməli ki, xəzəl olmuşdu. Əslində, mətni oxuyanda bizə aydın olur ki, payız fəslindən söhbət gedir burada. Yedidikcə qurumuş yarpaqların xışıltısı ətrafa yayılırdı. Bu, meşənin görünüşü ilə bağlı daha uyğun deyil. Digər cümlələrə baxaq. Ürəli getdikcə qarşıda qəlbə mənzərə açılırdı. Bəzi ağaclar yarpaqlarını tökməmişdi. Hə, deməli, meşədəki bəzi ağaclar hələ yarpaqlarını tökməmişdi. Daha sonra palıd ağaclarının budaqları geniş açılıb dayanmışdı. Bu da aid edilə bilər.
Qoca pəhləvan kimi əzəmətli duruşlar diqqəti cəlb edirdi. Ağcaqayınların yarpaqları isə nar kimi qızarmışdı. Ağcaqayınlardan da danışılır. Toz ağacları, bax bunlardan da bəhs edilir ki, yarpaqları qızıl sırğa kimi sallanırdı və küləkdən ora-bura yellənirdi. Gəlib C tapşırığına uşaqlar, bu əslində qruplarla işdir. Yəni siz bunu əslində özünüz icra etməlisiniz. Verilən sözlərdən istifadə edərək şəkilləri təsvir edin. İstifadə üçün sözlər yamyaşıl, ürkək, rəngbərəng, alabəzək və xalı kimi sözləridir. Burada əslində kiçik bir ipucular verin və daha uyğun olar ki, siz özünüz burada mətn qurasınız. Yamyaşıl, baxırıq ki, birinci şəklə burada nə təsvir edilib? Yaz fəsli təsvir edilir. Görürsünüzsə, çiçəklər açıb, hər tərəf yaşıl xalı kimi, yəni yer yaşıl xalıya bənzəyir sanki. Dovşan təsvir edilib, kirpi təsvir edilib, kəpənəklər, ağaclar, sanki sıx bir meşə təsvir olunub burada. Deməli, siz bu dediyim, belə deyək də, söz birləşmələrinə uyğun mətn qura bilərsiniz. Məsələn, deməli, belə deyə bilərsiniz ki, yaz fəsli idi. Hər tərəf yamyaşıl, hər tərəf yamyaşıl xalıya bürünmüşdü. Çiçəklər açmışdı, ətraf əsrarəngiz görünürdü, havada kəpənəklər uçuşurdu. Ürkək dovşanlar da meşədə idi. Məsələn, ürkək sözü dovşan sözünə uyğun gələr. Rəngbərəng güllər insanın gözünə oxşuyurdu və yaxud da rəngbərəng kəpənəklər ətrafda uçuşurdu. Hətta alabəzək sözündə kəpənəkləri uyğunlaşdırıb istifadə edə bilərsiniz. Daha sonra istifadə üçün sözlər yaşıl, səsli, küylü, xoşbəxt, şən və karusel. Görürsünüz ki, burada da park təsvir olunub. Uşaqlar əylənirlər, klon var, karusellər var. Deməli, deyə bilərsiniz ki, gözəl bir yay günlərindən biridir. Uşaqlar səsli, küylü parkda oynayırdılar. Uşaqlar çox xoşbəxt və şən idi, çünki burada müxtəlif karusellər onların əylənməsinə şərait yaradırdı. Məsələn, bu tipli bir mətn qura bilərsiniz. Daha sonra mən dediyim kimi qısaca qeyd edirəm, siz daha geniş yazın. İstifadə üçün sözlər ağappaq, dumanlı, başı göylərə dəyən, uca, seyrək, burulan. Görürsünüz ki, uşaqlar burada qış fəsli təsvir edilir və məsələn, deyir ağappaq və dumanlı. Dağlar görürsünüz ki, ağappaqdır çünki qar yağıb. Hər tərəf ətraf dumanlıdır. Başı göylərə dəyən burada dağlardır. Uca təsvir edilən. Daha sonra uşaqlar burulan sözü görürsünüz ki, evlərin bacasından tüstü burulub çıxır. Yəni o od belə deyək peçlərindən, sobalarından çıxan tüstüdür burulub çıxır. Bunu təsvir edin. İstifadə üçün sözlər yelkənli, buludlu, ay ışığı, güzgü kimi, qayıq. Burada isə görürsünüz ki, dəniz təsvir edilir. Yelkənli qayıq var. Ay görünür burada. Ay ışığı hər tərəfi güzgü kimi aydınladır. Eyni zamanda buludlu bir gecədir. Bir neçə qayıq var dənizin üzündə. Yəni, bu ipucularından istifadə edib özünüz üçün belə deyək, mətn qurun. Bir tapşırığına baxaq. Elə təsəvvür edin ki, Tom və Becky mağarada yox, qaranlıq meşədə azıblar. Həmin meşəni elə təsvir edin ki, oxucuda həyəcan yaradasınız. Məsələn, uşaqlar bir meşədə, belə deyək də, həyəcan yaradacaq nələr təsvir edə bilərsiniz? Məsələn, mən kiçik ipucular verim, siz onu daha da genişləndirin evdə tapşırığınızı icra edərkən. Məsələn, Tom və Becky deməli, yoldaşlarından aralanır və meşənin dərinliklərindən gələn uğultu səsləri onların diqqətini cəlb edir. Uşaqlar həmin səslərə doğru gedirlər və bir də ayrılırlar ki, bütün digər dostlarından kənar düşüblər və meşədə gəldikləri yolu artıq unudublar. Və meşədə nə ola bilər onları qorxudan? Məsələn, orada müxtəlif vəhşi heyvanlar olur da meşədə bilirsiniz. Canavarlar, məsələn, tutaq ki, uşaqların qarşısına bir canavar çıxa bilər, ondan xilas olmaq üçün yollar axtara bilərlər və yaxud ola bilər ki, meşənin dərinliklərində azıb qalarlar, bəs necə geri qayıtsınlar, çıxış yolunu harada tapsınlar və yaxud ola bilər ki, uşaqlar gecəni meşədə keçirməli olsunlar, bəs belə olan halda uşaqlar harada gecələsinlər, yatacaq yeri harada tapsınlar. Hələ məsələn təsəvvür eləsək ki, onların meşədə azdığı fəsil qış fəslidir. Bəs onda necə daldalansınlar, soyuqdan özlərini necə qorusunlar, necə ocaq yandıra bilərlər və s.
Bu şəkildə əslində çox şaxəli bir mətn yazmaq olar. Yenə də dediyim kimi, mən kiçik ipucular verirəm. Siz bununla fikrinizi daha aydın ifadə edə bilərsiniz. Belə uşaqlar, bugünkü mətnimiz və bədii əsərlərdə təsvirlə bağlı öyrəndiklərimiz bu qədər. Ümid edirəm ki, video sizin üçün yararlı olmuşdur.